Mayın 17-sindən 18-inə keçən gecə Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri intensiv atəşə tutulub. Suriyada kimsəsiz qalan bacı-qardaş Zeyd və Reyhanın qohumları tapılıb. Bu barədə belə-belə işlər layihəsi məlumat yayıb. Qeyd edək ki, valideynlərini itirmiş Zeyd və Reyhan illərdir dəhşətli müharibənin mərkəzində yaxınlarından xəbər gözləyirdilər. Zeyd oğlanlar üçün mədrəsədə təhsil alır və həftədə bir dəfə bacısını görə bilir. Onların nə zaman Azərbaycana gətiriləcəkləri barədə dəqiq məlumat yoxdur. Son günlərdə Horadiz və Göytəpə sərhəd dəstələrinin əməkdaşları tərəfindən 106 kiloqramdan çox narkotik və 4000 psixotrop həbin qaçaqmalçılıq yolu ilə İrandan Azərbaycana keçirilməsinin qarşısı alınıb. İqtisadi Əməkdaşlıq Təşkilatının Parlament Assambliyasının 3-cü ümumi konfransının iştirakçıları Şuşaya səfərə yola düşüblər. Onlar şəhərdə aparılan bərpa quruculuq işləri ilə tanış olacaqlar. Qeyd edək ki, İqtisadi Əməkdaşlıq Təşkilatının Parlament Assambliyasının baş katibi Türkiyə, Pakistan, İran, Qazaxıstan, Özbəkistan, Tacikistan və Qırğızıstanın parlament rəhbərlərinin başçılıq etdiyi nümayəndə heyətləri Azərbaycanda səfərdədilər. Sabah Ağdamda əsasən havanın aydın günəşli olacağı gözlənilir.